Hər birimiz nə vaxtsa bu dəhşətli hissi keçirmişik. Hətta heç nədən qorxmuram deyən insanlar da. Bu hissin adı qorxudur. Qorxu hissini yaşayanda çox zaman özümüzdən asılı olmayaraq mimikalarımızda müəyyən dəyişikliklər yaranır. Qorxu hissi insan daxilində də özünü biruzə verir. Belə ki, ilk olaraq qorxu beyində formalaşaraq bəzi orqanlara ötürülür. Psixoloqlar qeyd edirlər ki, qorxu insan həyatının ayrılmaz hissələrindən biri sayılır. İnsan qorxduğu zaman fikirlərini cəmləşdirə bilmir. Qorxunun bizim üzərimizdə hökmranlıq etməsinin qarşısını almaq üçün psixoloqlar bunu məsləhət görür. Qorxu emosiyası insanın emosional şkalada duran ən mənfi emosiyalardan biridir. Hansı ki o emosiya, yəni qorxu emosiyası insanı iki şeyə vadar eləyir. Həmin məsafədən, yəni düşdüyü mühitdən uzaqlaşmağa və yalan danışmağa vadar eləyir. Yəni qorxu hissindən uzaqlaşmaq üçün isə qorxunun üstünə getmək lazımdır. Nə qədər ki insanlar qorxunun üstünə getməyəcək və səbəblər axtaracaqlar ki, hansı tərəflərlə biz oradan uzaqlaşa bilərik, o zaman heç bir faydasını əldə edə bilməyəcəklər. Çünki məsələn qaranlıqda qorxan insanın onu gün ərzində 1 saniyə, 2 saniyə qaranlıqda saxlamaq lazımdır. Yəni qorxunu oradan məsləhət verərək ki, qorxma, hər şey yaxşı olacaq, bu cür onu yəni tərgizmək olmaz. Qorxunun üstünə gedərək onu aradan qaldırmaq olar. Məşhurlardan biri belə söyləmişdi. İnsanların çoxu itirməkdən qorxduğu üçün sevməkdən qorxur. Düşünməkdən qorxur, məsuliyyət hiss etdiyi üçün. Danışmaqdan qorxur, tənqid edilməkdən qorxduğu üçün. Qocalmaqdan qorxur, gəncliyinin qiymətini bilmədiyi üçün. Unudulmaqdan qorxur, dünyaya bir şey vermədiyi üçün. Ölməkdən qorxur, yaşamağı bacarmadığı üçün. Çalışın siz də qorxuya düşdüyünüz zaman hansısa bir vəziyyətdən anlamasılı olmayaraq bu hissə qalib gələ biləsiniz.